Cəbhədə erməni təxribatı davam edib. Ermənistan silahlı qüvvələrinin bölmələri cəbhənin müxtəlif istiqamətlərində həftə ərzində atəşkəs rejimini pozub. Müdafiə Nazirliyindən verilən məlumata görə düşmən cavab atəşi ilə susdurulub. Təəssüflər olsun ki, erməni təxribatının qarşısını alarkən Azərbaycan ordusunun hərbi qulluqçusu şəhid olub. Belə ki, martın 26-sında düşmən tərəfindən bölmələrimizin mövqelərinin atəşə tutulması nəticəsində cəbhənin Füzuli rayonu istiqamətində Azərbaycan ordusunun hərbi qulluqçusu Əlləz Ələddin oğlu şəhid olub. Şəhidin nəşi doğulduğu Qazax rayonunun yuxarı Salahlı kəndindəki evinə gətirilib və torpağa tapşırılıb. Allah rəhmət eləsin. Ötən həftə Prezident İlham Əliyev ilə Ermənistanın baş naziri Paşinyan Viyanada görüşüb. Avstriyanın paytaxtı Viyana şəhərində ATƏT-in Minsk qrupunun həmsədrlərinin təklifi əsasında Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev və Ermənistan Respublikasının baş naziri Nikol Paşinyan Ermənistan-Azərbaycan Dağlıq Qarabağ münaqişəsinin həlli üzrə müzakirələr aparmaq məqsədi ilə görüşüb. Bu, İlham Əliyevin Nikol Paşinyanla ilk rəsmi görüş olub. Hələlik görüşün detalları barədə tam məlumat verilməyib. Qeyd edək ki, daha əvvəl tərəflər arasında iki dəfə ayaqüstü görüş olub. Bunlardan biri Düşənbədə keçirilən MDB ölkələri başçılarının samiti çərçivəsində, digəri isə İsveçrədəki Davos forumu zamanı baş tutub. Yola saldığımız həftə Bakıda məşhur Diqlas ticarət mərkəzi yanıb. Bakının Nizami rayonu Qaraqarayev prospektinin 8-ci kilometr adlanan ərazisindəki Diqlas ticarət mərkəzində yanğın baş verib. Hadisə yerinə Fövqəladə Hallar Nazirliyinin Dövlət Yanğından Mühafizə Xidmətinin xeyli sayda texnika və canlı briqadası cəlb olunub. Hadisə nəticəsində ölüm faktı qeydə alınmasa da sahibkarlara xeyli maddi ziyan dəyib. Ölkə başçısı Diqlasda malı yanan sahibkarlara kompensasiya ödənilməsi haqda tapşırıb verib. Qeyd edək ki, Səhiyyə Nazirliyi Diqlas ticarət mərkəzində baş verən yanğında ümumilikdə 13 nəfərin xəsarət aldığı haqda məlumat yayıb. Xəsarət alanların əksəriyyəti Fövqəladə Hallar Nazirliyinin əməkdaşları olub. 8 nəfər Fövqəladə Hallar Nazirliyinin, 1 nəfər hüquq mühafizə orqanlarının əməkdaşı, 2 nəfər sahibkar, 2 nəfər də ticarət mərkəzinin mühafizəçisi xəsarət alıb. Ötən həftə Ali Məhkəmə İlqar Məmmədovun şərti cəzasını ləğv edib. Ali Məhkəmədə Real Partiyasının sədri İlqar Məmmədovun barəsində olan hökmdən verilən kassasiya şikayəti üzrə məhkəmə iclası başa çatıb. İslamın səsi xəbər verir ki, hakim Əhməd Nur Məmmədovun sədrliyi ilə keçirilən prosesdə qərar elan olunub. Qərara əsasən Şəki Ağır Cinayətlər Məhkəməsinin onun haqqında çıxardığı cəza dəyişdirilib. İlqar Məmmədovun şərti cəzası ləğv edilib. Belə ki, İlqar Məmmədovun cəzası 5 il 6 ay 9 günə endirilib və həmin müddət çəkilmiş hesab olunur. Ötən həftə kreditlərlə bağlı kompensasiyaların ödəniləcəyi vaxt açıqlanıb. Maliyyə bazarlarına Nəzarət Palatasından verilən məlumata görə aprelin sonlarına doğru ödənişlərin həyata keçirilməsinə başlanması nəzərdə tutulur. Fərmanda verilmiş tapşırıq əsasən ödənişlər 3 ay müddətinə tamamlanmalıdır. Təxminən may ayının sonlarına doğru ödənişlərin tamamlanması nəzərdə tutulur. Ötən həftə dünyanın mənzərəsi də bir-birindən önəmli xəbərlərlə yadda qalıb. Belə ki, Somalidə baş verən partlayış insan tələfatı ilə nəticələnib. Moqadişoda mehmanxana və restoranların yaxınlığında bombalanmış avtomobil partladılıb. Partlayış nəticəsində azı 15 nəfər həlak olub, 17 nəfər yaralanıb. IŞİD Ermənistan və MDB ölkələrinə doğru yönəlir. IŞİD terrorçuları Suriya və İraqda məğlubiyyətdən sonra öz maraqlarını Qazaxıstan, Özbəkistan, Tacikistan, Qırğızistan və Ermənistan ərazilərinə köçürdü. İslamın səsinin RİA Nova istisnadan verdiyi xəbərə görə bu haqda Rusiya Daxili İşlər Nazirliyinin ekstremizmlə mübarizə üzrə dövlət idarəsinin rəisi Oleg Ilyinix bildirib. Onun sözlərinə əsasən IŞİD tərəfdarları bütün dünyada terror aktları törətmə qabiliyyətini göstərə biləcək yatmış qruplaşmalar formalaşdırmaq üçün plan qururlar. Suriya və İraqda xilafətin strateji məğlubiyyəti IŞİD-in maraqlarının Qazaxıstan, Özbəkistan, Tacikistan, Qırğızistan, Ermənistan kimi ərazilərə daşınmasına səbəb olacaq deyə o bildirib.